şeydən nazir, komandamızdan razı, komandamızın rəhbərindən də şərait də yaxşı vəziyyətdədir. Biz istəyirik ki, komandamız bu işi liderliyi bizə dəstəkləyək. Hər oyunlarda yığışırıq uşaqlarla, gəldi burada azarkeşli komandamızı dəstəkləyirik. İmişlinin kəndlərindən gələn uşaqlar varmı burada? Kimlərdir? Kəndlərindən uşaqlar. Yalabarlı var, yalabarlı. Azarkeşli bu yaxşı. Bakina ki oyunlara da bu obyekti, bu kafeni nə vaxtdan da siz işlədirsiniz, nə vaxtdan götürmüsünüz? Bu kafe ümumiyyətlə bu stadion tikiləndə işləyir, amma biz haradasa 3-4 ay belə götürmüşük. Adi günlərdən fərqli olaraq futbol günlərində bu sizin iş baxımından, işin irəli iş baxımından bir fərqi olurmu? Məsələn, bax, bugün futboldu, Zaqatala komandası oynayır, Milli Muğam. Bir fərqi oldu mu, məsəl üçün, dünənki günə baxanda, o bir günlərə baxanda? Bəli, ümumiyyətlə futbol olan müddətlərdə burada cəmatın gəlişində fərq olur. Yəni, adi günlərdə, məsələn, günorta bu vaxtda burada bu qədər adam olur. Oyun günləri kəndlər, kənd yerlərindən? Oyun günlərində kəndlərdən, İmişlinin laf uzaq kəndlərindən belə gəlirlər. Bəzi kəndlər var ki, 20 kilometr, 22 kilometr bura uzaqdan, oradan o uzaqlara baxmayaraq gəlirlər. Və demək olar ki, çox fəaldə şikayət edirlər, baxırlar. Və bizim iş sistemimizdə bu gün, yəni, adi günlərdən fərqli olaraq, günorta, yəni, çay işi, digər... Sıx olur. Belə deyək ki, futbol, İmişlidə futbolun olması sizi həm işi hərəkətləndirir, həm də kəndlərdən şəhər mərkəzinə gələn o cavanlar, yaş fərqi filan fərqi yoxdur. İnsanlar gələn futbolu baxır, həm də... Bizim İmişlidə fazla demək üçün futbola çox rəqbət bəsləyir. Sən özün necə? Milmuğan Azarkeşi sayılarsan mı? MKT Raz vaxtından baxırdı mı futbola?